Allahın salamı, rəhməti və bərəkəti üzərinizə olsun inşallah. Əhkam bəhsimizdə yeni bir bölümə, dəstəmaz bəhsinə başlayırıq. Əlbəttə, əvvəlcə bunu bilməyik ki, insan namaz qılmaq üçün əvvəlcə vacibdir ki, dəstəmaz alsın və bəzi işlər ki var, o işlər üçün də müstəhəbdir ki, insan dəstəmazda olsun. Məsələn, Quran oxumaq kimi və ümumiyyətlə də dəstəmazda gəzmək özü də müstəhəb əmirlərdən, işlərdən biridir. Ona görə də bugün dəstəmaz barəsində və dəstəmazın qaydası barəsində inşallah danışacağıq. Əvvəlcə bunu bilməliyik ki, insan dəstəmaz alarkən niyyət etməlidir ki, dəstəmaz alıram, qurbətən ilallah. Əgər dəstəmazı, zöhr namazı üçün dəstəmaz alıram deyərsə və yaxud da ümumiyyətlə namaz qılmaq üçün dəstəmaz alıram deyərsə, o insan yalnız namaz qıla bilər o dəstəmazdan və yaxud da məxsus etsək zöhr namazını artıq əsr namazı üçün təzədən dəstəmaz almalıdır. Onun üçün də yaxşı olar ki, insan qürbət qəsdindən, Allaha yaxın olmaq qəsdindən dəstəmaz alsın, o dəstəmazdan namazlarını da qıla bilər, Quranı da oxuya bilər və ümumiyyətlə də həmin o dəstəmazla gəzmək dəstəmazlı sayılır və müstəhəb işlərdəndir. Əvvəlcə, bilək ki, dəstəmazda bir yuğulan işlər var, yəni o üzvlər ki, bədəndə, onlar yuğulurlar və bir hissəsi də var, onlar da məhs olunurlar. Əvvəlcə, birinci niyyətdən sonra insan əlini yuması, ağzının içinə su döküb, təzədən qaytarması, buruna su vurması, bunlar müstəhəb əmirlərdir. Vacib əmir isə insanın üzünü birinci yumasıdır. Tük bitən yerdən çənəyə qədər olan hissəni uzunluq cəhətindən, eni isə baş barmağının, o orta barmağın eni qədər uzun enində yuması vacib miqdardır. Lakin ehtiyat budur ki, insan yuvarkən ətrafı da biraz yusun, tam suyu çatdırsın, bu ehtiyata əsasəndir. İkinci yuğulan üzvlər isə sağ və sol qollarımızdır. Onlar da dirsəklərdən barmaqların ucuna qədər yuğulmalıdır. Bir məsələ də var ki, insan üzü də, qolları da yuvarkən diqqət etməlidir ki, yuxarıdan aşağıya yusun. Aşağıdan yuxarı yumaq istəyərsə, bu zaman dəstəmaz batil olar. Yuxarıdan aşağıya yuyulmalıdır. Bəzən də sual verirlər. Bəs yuyulmaqda məqsəd su dökməkdir, yoxsa necə olur o bir hesab olunur? Çünki şəriət alimləri deyirlər ki, bir dəfə yuyulmaq o üzü və qolları vacibdir. Bəzi alimlərimiz deyir ki, ikinci dəfə yuyulmasın. Bəzilərimiz deyir ki, caizdir, ikinci dəfə yusun müstəhəbdir. Bəzi və ümumiyyətlə bütün alimlərimiz də deyir ki, üçüncü dəfə yumaq haramdır, olmaz. Onun üçün də insan ovcuna su tökdü, o suyu qoluna neçə dəfə tökərsə, bu bir hesab olunmaz. Çünki o su azdır, tam ahatə eləmir qolu. Neçə dəfə tökərsə, o artıq bir hesab olunmur. İnsan ki, əlin atdı qoluna və yaxud da üzünə başladı, o üzü, o suyu hər tərəfə çatdırmağa, artıq bu bir hesab olunur. Bu bir hesab olunur. Lakin insan məsələn əlin suya batıra və yaxud da elə bir formada suyun altına salar ki, tam şəkildə su əhatə etsə insanın qolunu və yaxud da o üzünü, bu zaman o bir hesab olunacaqdır. Və insan bir dəfə yuması da vacibdir. İkinci dəfə caiz, üçüncü dəfə isə haramdır, olmaz. Bundan sonra isə məhs olunan yerlər vardır. İnsanın birinci başıdır ki, bir barmaq uzunluğunda, üç barmaq enində olması müstəhəbbidir. İnsan başının yuxarı hissəsindən, orta hissəsindən tük bitən yerə qədər məhs etsin və bundan sonra isə əyaqlarını barmaqlardan əyağın qabarıq yerinə qədər məhs etsin, sağ əllə sağ əyağın üstünə, sol əllə sol əyağın üstünə. Məhs etsin, bundan da dəstəmaz bitir və dəstəmaz almış hesab olunur insan. Bəzən də belə suallar yaranır ki, biz məhs elədiyimiz zaman gəlirik, üzümüzü yoruq, sağ əlimizi yoruq, sol əlimizi yoruq, başımıza məhs edirik. Ondan sonra əlimizdə rutubət olmur, su az qalır məhs etmək üçün. Bunun üçün də alimlərimizin sözlərinə əsasən deyirlər ki, o biri
dəstəmaz üzvündən insan su götürüb məhs etməlidir. Bir insan təzədən əlin suya batırıb çəksə, bu batildir, olmaz. Ona görə də insan, alimlərimizin bəziləri deyir ki, yalnız saqqaldan, yəni üz hissədən götürməlidir suyu və onu ilə əgər başın məhsində su çatmayıbsa, yəni əldə rütubət azalıbsa və yaxud da əyaqlar başa çəkəndən sonra əyaqlar üçün məhs rütubət əldə azdırsa, məhs edə bilmirsə, o zaman saqqalından götürsün, çəksin. Bəzi alimlər deyir ki, elə o biri üzvlərdən də, yəni qollarını götürə bilər insan və məhs edə bilər. Bundan başqa isə bəzi məsələlər ki var, inşallah onlardan da oxuyaq, dəstəmazı tamam edək. Bir məsələ budur ki, insan məhs edərkən əlini başından aşağıya tərəf çəkməlidir. Əlini qoyub başını yuxarıya çəkərsə, bu batildir. Və yaxud da əlini əyağın üzərinə qoya, əyağını hərəkət etdirərsə, bu batildir. İnsan öz əlin hərəkət etdirib, əyağına məhs etməlidir. Bir məsələ də var, insanın o məhs olunan yerləri, başı olsun, əyaqların üzəri olsun, o quru olmalıdır. Əgər yaş olarsa, gələ əvvəlcə o qurulsun, ondan sonra o yerə məhs olunsun. Bir məsələ də var, o məsələni də qeyd edək ki, insan məhs edən zaman başında bir papaq və yaxud da əyağında corab olarsa, bu dəstəmaz batildir. Həmin o məhs yeri ilə əl arasında heç bir maniyə olmamalıdır. Bəziləri belə deyirlər, deyirlər, bizim corabımız çox nazikdir və ora məhs etdiyimiz zaman əyağımızın üzərinə, aşağıya, yəni dərimizə, əyağımıza su çatır. Lakin bilmək lazımdır ki, istəyir corab nə qədər nazik olursa olsun, əgər əllə dəstəmaz üzvlərindəki məhs olunur həmin o şey arasında, üzv arasında, əyaq olsun, baş olsun bir maniyə varsa, dəstəmaz batildir. Ona görə də corab çıxardılmalıdır, əyağa birbaşa dəriyə məhs olunmalıdır. Bir məsələ də var inşallah, onu da qeyd edək ki, məhs yeri pak olmalıdır. Əgər məhs yerinin üzərində bir nəcasət varsa, əvvəlcədən o nəcasət təmizlənməlidir. Məsələn, əyaqda bir nəcasət varsa, əvvəlcədən o əyağın nəcasəti yuyulmalıdır, paklanmalıdır, ondan sonra məhs çəkilməlidir. Lakin o bir yaradır və yaxud da bir nəcisdir ki, aradan getmək mümkün deyildir. İnşallah biz o barədə danışacaq ki, təyəmmüm vardır dəstəmaz əvəzinə. O insanlar ki, dəstəmaz alamaqda bir problem vardır. Dəstəmaz ala bilmirlər, onlar təyəmmüm edəcəklər. İnşallah burada biz bəhsimizi saxlayırıq. Allahın izni ilə davam edəcəyik. Assalamu alaykum və rahmatullahi və bərəkatuh. Hüseyn, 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 Hüseyn.